Bilirəm ki, bilmirəm axı. Da rast gəlməmişəm o işarəyə. İkinci bilmədim. Uznakov oldu, mən birinci dəfə görəm. O bir sən nə zəhmət olmasa baxın deyəcəm. Bir yol verin Uznakovı. Yol verin, amma o bir Uznakovı mən çıxıb indiyə kimi görməmişəm, sözünü açıq. Birinci yəqin ki, bu döncə dolaqlarını göstərir. Bunu taksi bilmədim. İkinci bilmədim. Birinci, qabaqda təhlükəli döngələr var. İkinci isə yol ver nişanındır. Nəsə o qara işarədən başım çıxmır. Bu da yol ver işarəsidir. Sadəcə bu yol ver işarəsidir. İkincisi yol ver işarəsidir. Birincisi, yəqin ki, yol ver o... Birinci işarə məncə gözlə və kəskin döngə var, sağ istiqamət. İkinci işarə isə gözlə keç. Təhlükəli şeylər, pavarotdur, yoldur da pavarotdur, bu da stupidarıdır.